Bakı Expo Mərkəzində 15-ci yubiley Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro 2022 sərgisinin bugün ikinci günüdür. Kənd təsərrüfatının müxtəlif sahələrində innovasiyalar həmişə sərginin tərkib hissəsi olub və bu ildə bu istisna olmadı. Sərgi zamanı kənd təsərrüfatı sahəsində innovativ texnologiyalarda müzakirə mövzusudur və sahibkarlar ilə sərgi iştirakçıları arasında işgüzar görüşlər də keçirilir. Elə bununla bağlı bizə ətraflı məlumatı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynov çatdırdı. Sərgidə kənd təsərrüfatının müxtəlif istiqamətlərinə dair istər heyvanları olsun, istər bitkisizlik olsun, gübrə, toxum, tinç, əsas da kənd təsərrüfatı texnikası nümayiş olunur. Tamam da vətəndaşların ən çox marağı nədir? Stendlərlə dayanan həmkarlarımızla söhbət edirik. Ən çox maraq texnika və gübrəyədir. Texnika və gübrəyidir. Bundan başqa ən böyük maraq doğuran stend, bunu mübağiləsiz deyə bilərəm, Kənd Təsərrüfatı Naziri yanında Agroservis Açıq Səhmdar Cəmiyyətinin stendidir. Orada Azərbaycanda yeganə olan robot kənd texnikası, kənd təsərrüfat texnikası nümayiş olunur və o texnikaya dünəndən bəri ən böyük maraq həmin texnikayadır. Hər kəs o texnikanın xüsusiyyətləri ilə tanış olur. Həmin texnika vasitəsilə böyük əraziləri, həddən artıq böyük əraziləri uzaqdan idarə etməklə əkmək, becərmək, şumlamaq, dismala çəkmək, gübrə vermək, toxum səpmək, aqrotexniki qulluq göstərmək imkanları vardır. Daha sonra məhsul və xidmətlərini təqdim edən sərgi iştirakçılarına yaxınlaşdıq. Xüsusi stendlərdə öz məhsullarını sərgiləyən şəxslər sərginin ziyarətçilərə marağını nə qədər çəkdiyini bizimlə bölüşdü. Bizim şirkət əsasən laboratoriya şəraitində meyvə zarafatlarının klonlar üsulu, mikroklonlar üsulu çoxaldılması ilə məşğuldur. Biz əsasən meyvə zarafatını bu görürsüz, bu formada xüsusi steril şəraitdə bankalarda həmin bitkilər artırılır. Artırıldıqdan sonra orada köklənmə prosesi gedir. Köklənirdən sonra isə bu formada biz onları köçürdürük dipçəklərə, balaca kağız dipçəklərə bu formada. Artıq bunu bu formada tiçilər sifariş eləyir, öz ərazilərinə əkir, buna calaq olunur bu bitkilərə. Gördüyünüz kimi burada da bizim calaq olunmuş bitkiləri görə bilərsiniz, meyvə calaq, meyvə bitkiləri. Xüsusi bir izləyicilər baxımından xüsusi bir diqqət ayrılır və bizim təmsil etdiyimiz məhsullara, əsasən un məmulatları və heyvan yemlərinə izləyicilər tərəfindən xüsusi bir diqqət var. Dünəndən bəri, valla deyərdim ki, hardasa bəlkə 100-dən yuxarı bizim stendimizə yaxınlaşan olub və hətta bu günləri eksportla bağlı da çox gözəl bir görüşlərimiz olub, eksportla bağlı olub. Əsasən un məmulatları barəsində ciddi bir görüşlərimiz olub və sərginin nəticəsi yekunu olaraq ümid edirik ki, yəni ciddi bir nəticələrimiz olacaq və hətta eksport baxımında da ciddi bir nəticələr əldə etmiş olacaq. Burada Umut Agro distributörümüz Umut Agro aracılığıyla ürünlərimizi Azərbaycan çiftçisinə göstərmək üçün buradayız. Bu arada ilgi və əlaqədə olduqca yoğun, bugün olduqca yoğun. Bizim burada sərgilədiyimiz ürünlər arasında hayvanlarlıkla ilgili olarak süt ve et hayvancılığına yönelik olarak yemleme kilitleri, yatak durak demirleri, kauçuk rezinler, süt sağan makineleri, hayvan tırnak bakım araçları ve mama makinesi bulunmakta. Yeni texnikalarla katılmışıq. Əsas da qeyd neft sektorunda kənd təsərrüfatının bildiğiniz kimi rolu büyüktür. Bunlardan da en başlıcası ve daimi cənab prezidentin diqqətində olan pambıqçılıqdır. Bu ildə biz əsas üstünlüyü pambıqçılığa vermişik. Belə ki, pambıq toplayan kombayn Hindistan istehsalı Şahdiman firmasının, sonra Özbəkistanın Paxtamaş firmasının pambıq nəmliyini ölçən, zibilliyini ölçən, nəmliyini ölçən və onların tayıya yüklənməsi ölçən aqregatları çıxartmışıq ziyarətçilər üçün. Əsas da onlara maraq çoxdur. Sərgini ziyarət edənlərlə də söhbətləşdik. Sərgidə ümumi müşahidə maraq böyükdür və
bir çox belə deyək, şirkətlərlə biz burada əməkdaşlığı artıq müəyyən eləmişik ki, bir çoxları ilə əməkdaşlığa başlayacaq. Yəni faydalı olacağına inanırıq. Biz burada gəlib həmin o texnikaların, avadanların yəni işləmə prinsipini görürük. Yəni bugün bizim kənd təsərrüfatına məşğul olan insanlarımızın yəni çox böyük ehtiyacı var. Yəni bu tip sərgilərin keçirilməsinə. Nəyə görə bizdə informasiya qıtlığı aradan qaldırır və birbaşa əyanı olaraq biz əlimizlə yəni, təmas etməklə həmin avadanların, həmin yəni hansı bizə maraqlandır sahələr var ki, onlarla birbaşa təmasda ola bilirik. Qeyd edək ki, sərgi mayın 20-sinə qədər davam edəcək. Burada icrasına başlanılmış, eləcə də işğaldan azad edilmiş ərazilərdə həyata keçirilməsi planlaşdırılan layihələr də təqdim olunur.